Hər vaxtınız xeyir olsun. ARB24-ün canlı efirinde iş vaxtına başlayırıq. Bugün Rusiya-Ukrayna müharibəsinin nə azına çox düz 23-cü günüdür. Məsələ diqqətimizdədir. Qonaqlarımızla bu mövzunu danışacağıq. Eyni zamanda unutmayaq ki, digər önəmli mövzular da var. Məsəl üçün, Azərbaycanın BMT-yə üzv olmasının 30 illiyi hazırda Şuşada qeyd edilir. Biraz sonra Şuşa ilə birbaşa bağlantıda həmkarımızla elə eyni mövzunu danışacağıq. İş vaxtı kollektivi bugünə də özəl hazırlaşıb, həm faydalı məlumatlar çatdırmaq niyyətində, eyni zamanda gündəm mövzuları da diqqət mərkəzində olacaq. Odur ki, ekrana yaxın əyləşin, biz artıq efirimizə start veririk. Əvvəlcə anonslar. Bakı-Gəncə sürət qatarının hərəkəti bərpa edildi, gediş haqqı artırıldı. Rusiya Kiyevi yenidən atəşə tutub, zərər çəkmişlərin sayı dəqiqləşdirilir. Hava şəraiti ilə bağlı sürücülərə xəbərdarlıq edildi, sulu qar yağacaq. Ali məktəb və kollecilərə ərizə qəbulu başa çatıb, 100 minə yaxın abituriyent öz ərizəsini təsdiq edib. İndi isə əsas xəbərlər. Şuşa Azərbaycanın mədəniyyət paytaxtı olmaqla bərabər qarşıdan gələn dövr ərzində BMT-Azərbaycan münasibətlərinin müzakirə olunduğu diplomatik bir mərkəz rolunda çıxış eləyir. Bunu Şuşada Azərbaycan-BMT tərəfdaşlığının 30 illiyinə həsr olunmuş toplantıda Prezidentin köməkçisi Hikmət Acıyev bildirib. Onun sözlərinə görə bunun böyük siyasi, diplomatik, eyni zamanda rəmzi mənası var. Qeyd eləyək ki, toplantının əsas müzakirə mövzusu Azərbaycan-BMT tərəfdaşlığında davamlı inkişaf məqsədləri istiqamətində qət edilmiş yolun nəzərdən keçirilməsində əlverişli platforma yaratmaq, postpandemiya və postmünaqişə reallıqlarında Azərbaycanın yeni prioritetlərini və imkanlarını araşdırmaqdır. İrəliyən dəqiqələrdə fərqli xəbərlərimiz də olacaq. Son dəqiqə məlumatlarını da emal edib sizinlə bölüşürük. Prezident İlham Əliyev Azərbaycan Güləş Federasiyasına maliyyə dəstəyi göstərilməsi haqqında sərəncam imzalayıb. Sərəncama əsasən 23 yaşa dək güləşçilərin Avropa çempionatında yüksək nəticə qazanması ilə əlaqədar Azərbaycan Respublikasının 2022-ci il dövlət büdcəsində nəzərdə tutulmuş Azərbaycan Respublikası Prezidentinin ehtiyat fondundan Azərbaycan Güləş Federasiyasına 1 milyon manat ayrılıb. Maliyyə Nazirliyi bu sərəncamda göstərilən məbləğdə maliyyələşməni təmin etməli. Nazirlər Kabineti sərəncamdan gələn məsələləri həll etməlidir. Davam edək. Rusiya Silahlı Qüvvələri Ukraynanın paytaxtı Kiyevin Podolsk rayonundakı yaşayış məhəllələrini atəşə tutub. Bu barədə Kiyev şəhər administrasiyası Telegramda məlumat yayıb. Hadisə yerində artıq xilas edici və tibb işçiləri fəaliyyət göstərir. Yaşayış binalarının dağıntı xarakteri, miqdarı və zərər çəkmişlərin sayı dəqiqləşdirilir deyə məlumatda qeyd olunub. Rusiya eyni zamanda Ukraynanın Lvov şəhərinin bir neçə rayonunu da raket atəşinə tutub. Bu barədə Lvovun meri Andrey Sadovi Facebook səhifəsində paylaşımda bildirib. Qeyd edib ki, bir neçə raket təyyarə təmiri zavoduna düşüb. Zavodun işi dayandırıldığı üçün hazırda itki yoxdur. Hadisə yerində xilas edicilər və müvafiq xidmətlər işləyir. Xatırladaq ki, Ukraynanın şərqində gedən döyüşlərdən qaçan mülki əhali ölkənin qərb bölgəsinə, o cümlədən Lvova sığınır. Rusiyanın Ukraynada hərbi əməliyyatları başlayandan 320 mindən çox Ukraynalı vətənə qayıdıb. Bu barədə Ukrayna Dövlət Sərhəd Xidməti Telegram kanalında xəbər verib. Onların əksəriyyətinin kişi olduğu qeyd edilir. Xatırladaq ki, Ukrayna Prezidenti Volodymyr Zelenski müharibənin ilk günlərində xaricdə yaşayan həmvətənləri ölkəyə qayıtmağa çağırıb. Türkiyə Xarici İşlər Nazirliyi Yunanıstana etiraz edib. Bu barədə Nazirliyi bəyanat yayıb. Bildirilir ki, Qərbi Frakiya ərazisindəki Osmanlı Müsəlman məzarlığı dağıdılıb. Məzarlığın Bulustra bələdiyyəsinin təlimatı ilə futbol meydançası salmaq adı ilə dağıdıldığı məlum olub. Yunanıstan rəsmilərindən lazımi həssaslığı göstərmələri və qəbirstanlığı əvvəlki halına gətirmələrini xahiş edirik deyə bəyanatda vurgulanıb. Sabahdan etibarən Bakı-Gəncə sürət qatarlarının hərəkəti bərpa olunur. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətindən verilən məlumata görə qatar gündəlik əsasda fəaliyyət göstərəcək. Bakıdan 08:00-da yola düşən və Gəncəyə 11:40-da çatan qatar həmin gün 18:00-da Gəncədən çıxacaq və 21:35-də Bakıya qayıdacaq. Bakıda olacaq. Gəncə istiqamətində yolda olma müddəti 3:40, Bakıya dönüşdə isə 3:35 təşkil edəcək. Biletlərin satışına bugündən start verilib. Gediş haqqı standart yerlər üçün 20 manat, biznes yerlər üçün isə 33 manat səviyyəsində təyin olunub.
ali təhsil müəssisələrinə və tam orta təhsil bazasında orta ixtisas təhsili müəssisələrinə ərzə qəbulu artıq başa çatıb. 96.629 abituriyent öz ərzəsini təsdiq eləyib. Onlardan 88.472-si Azərbaycan, 8.157-si isə Rus bölməsi üzrə oxuyan abituriyentlər olub. Birinci ixtisas qrupu üzrə 32.257, ikinci ixtisas qrupu üzrə 20.126, üçüncü ixtisas qrupu üzrə 21.200, dördüncü ixtisas qrupu üzrə 5.227 nəfər, beşinci ixtisas qrupu üzrə 69.745 45 nəfər qeydiyyatdan keçib. Eyni zamanda 74.408 nəfər isə kolleclərə keçiriləcək qəbul imtihanı üçün ərizəsini təsdiqləyib. Bu ilin yanvar-fevral ayları ərzində Azərbaycana 51.953 Birləşmiş Ştatlar dolları dəyərində 150.597 ton buğda idxal edilib. Dövlət Gömrük Komitəsinin hesabatı əsasında apardığı hesablamalara görə, ötən ilin müvafiq dövrü ilə müqayisədə ölkəyə idxal edilən buğdanın dəyəri 9.2 dəfədir. Həcmi isə 6.7 dəfədən çox artıb. Qeyd edək ki, bu ilin ilk 2 ayı ərzində buğda idxalı Azərbaycanın ümumi idxalının 2,63%-nə bərabər olub. Bakıda və Abşeron yarımadasında bugün səhərdən başlayaraq sabaha qədər şimal-qərb küləyinin güclənəcəyi, arabir yağıntılı olacağı, bəzi yerlərdə hətta sulu qar yağacağı gözlənilir. Bunu Milli Hidrometeorologiya Xidmətinin yaydığı məlumatdan bilmək olar. Formula 1 üzrə dünya çempionatında sayca 73-cü mövsümə bugün Bəhreyndə start veriləcək. İlk Grand Prix Səxir trasında gerçəkləşəcək. Bakı vaxtı ilə saat 16:00-da birinci, saat 19:00-da ikinci sərbəst yürüş olacaq. Martın 19-da saat 16:00-da üçüncü sərbəst yürüş, saat 19:00-da təsnifat mərhələsi keçiriləcək. Mərhələyə martın 20-sində saat 19:00-da başlanacaq, əsas yarışla yekun vurulacaq. 10 komandadan 20 pilotun iştirak edəcək. Grand Prix pilot Max Verstappen son çempion kimi qatılacaq. Və salam, əsas xəbərləri sizinlə bölüşdük. Az sonra studiyamızın qonağı ilə danışacaq fərqli mövzularda. Hələlik isə diqqətimizi cəlb edən başqa bir istiqamət var o barədə. Məlumat bölüşək. Bu ilin sonuna qədər Bərdə və Şuşada Dost mərkəzi açılacaq. Dost agentliyinin idarə heyətinin sədri Fərid Məmmədov bu barədə danışıb. Onun sözünə görə, eyni zamanda xidmətlərin siyasına da yenidən baxılır. Təkmilləşdirmə işlər aparılır. Rəqəmsallaşma istiqamətində də işlər görülür. Rəqəmləri qeyd elədim. Bu il ərzində biz mərkəzlər vasitəsilə 140 min vətəndaşa xidmət göstərmişik. Çağrı mərkəzi 142 vasitəsilə 400 minə yaxın vətəndaş bu il ərzində, yəni bu bir neçə ay ərzində bizim çağrı mərkəzi vasitəsilə xidmətlər alıb. Eyni zamanda bu il ərzində bizim müəyyən planlarımız var. Biz yaxın aylarda Bakı şəhərində növbəti 5 saylı Bakı Dost Mərkəzinin açılışını planlaşdırırıq. Yaxın aylarda bu baş verəcək. Eyni zamanda bizim regional proqram çərçivəsində bu ilin sonuna qədər biz Bərdə şəhərində Bərdə Dost Mərkəzinin açılışını planlaşdırırıq və eyni zamanda ilin sonuna qədər bizim Şuşa şəhərimizdə ilk dəfə Şuşa şəhərdə Şuşa Dost Mərkəzinin açılışını planlaşdırırıq. Yəni bu cür planlar var bu il üçün. Xəbəriniz olsun ki, Bakı şəhəri və Abşeron rayonundakı yaşayış komplekslərindən daha 100 mənzil şəhid ailələri və müharibə əhlilərinə təqdim edilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Vüsal Nəsirli bildirib ki, vətəni müharibəsi şəhidlərinin ailələri və müharibə əhlilləri qeydiyyata alındıqdan qısa zaman sonra artıq onların mənzillə, eləcə də müharibə əhlillərinin avtomobillə təminatı həyata keçirilir. Bu da onlara xüsusi qayğının daha bir təzahürüdür. Vətənliləri 3000 ədək mənzil müharibə əhlilərinə və şəhid ailələrinə verilibdir. Bu ilki planlarımız ən azı 1500 mənzil və fərdi evin bu kateqoriyadan olan vətəndaşlarımıza verilməsidir. Bugün Bakı və Sumqayıtdakı yaşayış komplekslərində növbəti 100 mənzil şəhid ailələrinə və müharibə əhlilərinə verilir. Beləliklə, ilin əvvəlindən 200 mənzil, ümumilikdə isə post-müharibə dövründə 3200 mənzil və fərdi ev vətəndaşlarımızın istifadəsində verilmiş olur. Ümumiyyə ilə isə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi
tərəfindən ötən dövr ərzində 12.500-dən artıq mənzil və fərdi ev müharibə əllərinə və şəhid əllərinə təqdim edilibdir. Digər vacib proqramda bilirsiniz, müharibə əllərinin avtomobil təminatı proqramıdır. Bu proqramda uğurla icra edilir. Nazirlik 2021-ci ildə 164 nəfərə avtomobil təqdim etmişdi. Ötən dövr ərzində isə 7400-dən artıq avtomobil müharibə əllərinə və onlara bərabər tutulan şəxslərə təqdim edilibdir. Deməli, Novruz bayramında Fövqəladə Hallar Nazirliyinin əməkdaşları gücləndirilmiş iş rejimində fəaliyyət göstərəcəklər. Bu barədə Nazirliyin mətbuat xidmətinin baş məsləhətçisi Pərviz Aslanov danışıb. Fövqəladə Hallar Nazirliyi Novruz bayramı ilə əlaqədar gücləndirilmiş iş rejimində çalışacaq. Novruz bayramı ilə əlaqədar qeyri-iş günlərində vətəndaşların həyat və fəaliyyətinin təhlükəsizliyinin təmin edilməsi, bayram şənliklərinin təşkil olunduğu və insanların kütləvi toplaşdığı məkanlarda həyat təminatı və digər mühüm əhəmiyyətli obyektlərdə baş verə biləcək fövqəladə hadisələrə çevik reaksiya verilməsi, onların mümkün nəticələrinin operativ şəkildə aradan qaldırılması işinin təşkil edilməsi məqsədi ilə Nazirliyin aidiyyatı struktur bölmə və qurumlarına müvafiq tapşırıqlar verilib. Rusiya-Ukrayna müharibəsinin 23-cü günündəyik. Xəbərlər durmadan yenilənir, onları sizinlə bölüşəcəyik və studiyada təhlillər də aparacaq. Rusiya Prezidenti Vladimir Putin bəyan edib ki, Kiyev yeni real olmayan təkliflər irəli sürməklə danışıqları keçirilməsini uzatmağa cəhd göstərir. Kremlin saytında yer alan xəbərdir. Rusiya Prezidenti Almanya Kansleri Olaf Scholz'la martın 18-dəki telefon danışığında bu fikirləri söyləyib. Putin kanslerlə söhbətində Ukrayna silahlı qüvvələrinin Donetsk və Makayevka şəhərlərində yaşayış binalarına atəşə tutduğunu bildirib. Onun sözlərinə görə həmin şəhərlərin atəşə tutulması nəticəsində çox sayda dinç sakin ölüb. Prezident martın 17-sində Ukraynanın Mariupol şəhərindən 43 min nəfəri təxliyə etdiklərini bildirib. Vladimir Putin Rusiya və Ukrayna nümayəndə heyətlərinin video formatda keçirilən danışıqları ilə bağlı materialları da Olaf Scholz'a təqdim edib və bir daha diqqətinizə çatdıraq, martın 18-də Vladimir Putinin Fransa prezidenti Emmanuel Macronla da telefon danışığı olacaq. Bilmirəm necə yekunlaşacaq, amma həm Ukrayna, həm Rusiya tərəfi çalışmalıdır ki, tez bir zamanda atəşkəs bərqərar olsun. Elə dünyanın digər ölkələri də dünya güclərindən söhbət gedir. Məsəl üçün Mariupolda artıq demək olar ki, normal yaşayış binası qalmayıb. Hətta bir kadr izlədim mən 2 gün bundan qabaq. Mariupolu tərk etmək istəyən insanlar hansı ki, öz avtomobilləri ilə çıxırlar. Çox narahatdılar. Ailələrinin olduğu avtomobil birdən raket atəşinə məruz qalar. Ən pis variantda nə ediblər? Maşının üstünə, damına və kənarlarına yazıblar ki, maşında uşaq var. Avtomobildə uşaq aparırıq. Bəlkə raketi tuşlayan şəxslər, hərbçilər bu yazını görüb atəşdən vazgeçsinlər deyə belə bir ümid yaranıb. Hər halda vəziyyət acınacaqlıdır. Bu gün də Lvovu vurublar, 3 raket atılıb. Kiyev də atəşə tutulub. Kiyev öz yerində, Xarkovda da vəziyyət yaxşı deyil. Mariupolda müharibənin ən dəhşətli mənzərələrinin görünməsi üçün bilməm, belə qəribə bir şəhərə dönüb. Ötən gündən bəri mən Ukrayna rəsmilərinin açıqlamalarına, çağırışlarına diqqət yetirirəm. Onlar bildirirlər ki, Rusiya tərəfi Mariupolu ümumilikdə xəritədən silməyə çalışır. Mariupolda vəziyyət həqiqətən də çox ciddidir. Olduqca, belə deyək, onlar üçün bir fəlakət yaşanır. Ukraynanın digər əraziləri də sən də dediyin kimi raket atəşinə məruz qalır. Yəni, müharibə ən kəskin formasında davam edir. Bunun əsas istiqamətlərindən biri odur ki, bu danışıqlar yolu ilə çözülsün, ən azından heç olmasa müvəqqəti atəşkəs əldə edilə bilsin. Amma görünən odur ki, müxtəlif cəhdlər olsa da hələ ki, bir nəticə yoxdur. Yeri gəlmişkən, Çavuşoğlunun səfərləri çərçivəsində də ümidlər çox idi ki, Moskvaya, daha sonra Kiyevə getdi, orada öz həmkarları ilə görüşdü. Bəlkə hansısa nəticə gələr. Xüsusilə burada biz Cənab Ərdoğanın, Türkiyə prezidentinin çağırışlarını da vurgulaya bilərik. Hansı ki, bir daha o səsləyib ki, Ukrayna və Rusiya liderləri gəlsinlər Türkiyədə biz bu danışıqları aparaq, bəlkə liderlər səviyyəsində görüş proseslərə necəsə təsir göstərə bilər. Deməli, Ukraynada baş verənlər Qərbin siyasi kursunun kvid essensiyasıdır. Bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov müsahibəsində söyləyib. Lavrov deyib ki, Amerika Birləşmiş Ştatlarının Joseph Biden administrasiyasının rəhbərliyi
başlayandan sonra dünyanı yeniden tek kütblü karaktere çevirme tendensiyası daha da güçlenip. Ukrayna'da baş verenler Gərbin siyasi kursunun kvintessensiyası da. Bura Rusiyanın marginallaşdırılması, onun qarşısını almaq, inkişafını əngəlləmək, həmçinin Rusiyanın dünya siyasətində, iqtisadiyyatında, incəsənətində, idmanında, ticarətində, elmində rolunu sıfıra endirmək daxildir. Biz qərbli həmkarlarımızın attığı presidenti olmayan addımları müşahidə edirik. Bizə qarşı sanksiyalar davam edəcək. Amma bu Rusiyanı qorxutmur. Sanksiyalar həmişə bizi gücləndirib. İndi bizim qərbli tərəfdaşlarımız yoxdur. Yeri gəlmişkən Rusiya prezidentinin sözçüsü Dmitri Peskovun da bir açıqlaması var. Deyir ki, Amerika Birləşmiş Ştatları prezidenti Joe Bidenin dövlət başçımız Vladimir Putin əleyhinə açıqlamaları təhqirdir. Biden az qala hər gün belə fikirlər səsləndir, amma biz buna reaksiya verməyəcəyik, çünki Amerika Birləşmiş Ştatları prezidenti əsəbi, çox yorğun və unutqandır. Biz daha çox gərginlik yaratmaq istəmirik, deyə Peskov vurğuluyor. Studiyamızın qonağı ilə danışaq. Milli Məclisin üzvü Sevil Mikayılova studiyamızdadır. Xoş gəlmişsiniz. Xoş gördük. Xoş gördük sizə studiyamıza. Sevil xanım, biz bəzi məlumatları tamaşaçılarımızın diqqətinə çatdırdıq. Ən son prosesləri həm hərbi baxımından, həm də danışıqlar prosesində nə yenilikler varsa çalışdıq ki, onları tamaşaçılarımızla bölüşək. Müharibənin 23-cü günüdür və hərbi baxımından dayanma yoxdur. Daha da şiddətlənir və kəskin formada davam edir. Xüsusilə də Ukraynanın şəhərlərinin hansı vəziyyətə düşdüyünü, orada vətəndaşların mülkü, şəxslərin necə əziyyət çəkdiyini bütün dünya müşahidə edir. Danışıqların niyə sizcə hansısa bir təsiri olmur? Yoxsa bu danışıqlarda razılığa gələ bilmirlər? Yəni, əsas səbəb bundan ibarətdir. Təbii ki, danışıqlar prosesi, yəni bizim gözlədiyimiz və yaxud arzuladığımız kimi asan keçmir. Tərəflər çox iddialıdırlar. Bunu biz qeyd etməliyik və həm Rusiya tərəfindən, həm Ukrayna tərəfindən səsləndirilmiş bəyanatlarda çox sərt mövqe sərgilənməsini də görürük və baxmayaraq ki, tərəflər danışıqların 4-cü raundına daxil olublar. Amma Ukrayna tərəfindən Podolyak, yəni onun da bəyanatında mövqelərimizdə yaxınlaşma yoxdur deyilən bir fikir səsləndirilir. Eyni zamanda Rusiya tərəfindən də biz, yəni Lavrovun bəyanatlarında pozitivlik görmüyük. Çox təəssüf ki, bugün həm təsirlərin və təziqlərin çox böyük olması və bu müharibənin ümumilikdə biz əgər Rusiya və Ukrayna arasında getmədiyini, bunun daha geniş güclərin iştirakı ilə və maraqların burada iştirakı ilə olduğuna fikir versək, o zaman təbii ki, yəni sülhün də belə tezliklə əldə olunmayacağını çox pesimist olsa da söyləməliyik. Əslində nə baş verir? Yəni biz əgər Ukrayna Rusiya arasında gedən münaqişənin köklərin, yəni bu artıq hamıya bəllidir, hansı motivlərdən deməli qidalanır, amma iş aslında da ki, yəni Ukrayna görünən və bəlli olan odur ki, öz mövqelərini Qərblə mütləq şəkildə koordinasiya edir. Və Qərbdə nə qədər ki, bu məsələ ilə bağlı konkret bir mövqe yoxdur, onlar öz mövqelərini dəqiqləşdirməyiblər və hələ də Rusiyaya münasibətdə Rusiyanı zəiflətmək, yəni Lavrovun da sonuncu müsahibəsində səsləndirdiyi, əgər biz bəyanata baxsaq, Rusiyanı zəiflətmək, Rusiyanı çöktürmək, yəni bu istəyin, bu iştahanın belə deyə, daha güclü olması fonunda təbii ki, yəni 23-cü gün hələ tezdir ki, nə hansısa bir nəticələr olsun. Yadınızdadırsa, bir neçə gün bundan əvvəl elə Amerika Birləşmiş Ştatlarının prezidenti Joe Biden tərəfindən də çox yəqin ki, müharibə uzun sürəcək deyən bir bəyanat gəldi. Yəni, bütün bunların fonunda biz danışıqlar gedir, bu çox müsbət haldır. Əlbəttə ki, kontaktların olmasını dəstəkləyirik. Biz ilk növbədə sülhün bərqərar olması istəyimizlə. Amma eyni zamanda Ukrayna və onun tərəfdaşlarının da müharibəni uzatmaq və tezliklə sülhə nail olmamaq, belə deyim ki, danışıqların nəticəsini sülhə nəticəsini sülhə aparacağını da əngəlləyən faktorların olmasını görürük. Sevgili xanım, Ukrayna tərəfi də geri çəkilmir. Nə mənada? Dmitri Kuleba mətbuata açıqlama verdi ki, danışıqlar davam edir. Bu öz-özlüyündə yaxşı halda, amma Ukraynanın
təməl tələbləri ki yoxdur, müharibə təzə başlayanda tələblərini qoymuşdu masaya, onlardan geri çəkilmək fikri yoxdur, dedi. Tələblərə də baxanda Donbas məsələsi var idi, ortalıqda Kırım məsələsi var idi, sonra NATO məsələsi var idi və s. Yəni, tələb ondan ibarətdir ki, Rusiya qoşunları Ukrayna ərazisindən çıxmalıdır. Yəni, bir nəfər də olsun Rus əsgəri bizim ərazilərdə qalmamalıdır. Yəni, son açıqlama da onu deməyə əsas verir ki, hələlik ki, bu tələblər qüvvədə qalır. Rus tərəfi bunu qəbul edəcək yoxsa yox, hansı şərtlərlə, hansı vəziyyətdə Rusiya buna gedə bilər? Təəssüf ki, 21-ci əsrdə, yəni dünyanın biz inkişaf, təkamül prosesini aşdığını düşündükdə, daha geniş, daha yüksək bir texnoloji eraya daxil olduğunu düşündükdə, bugün biz yenə də orta əsrlərdə mövcud olan müharibə, işğal, digər ölkələrin ərazilərinin başqa ölkələr tərəfindən qəsb olunması, yəni bu cür faktlarla rastlaşırıq. Və təbii ki, işğal yol verilməzdir istənilən halda hansısa bir ölkənin ərazisinin parçalanması, onun suveren hüquqlarının tapdalanmasına, yəni dünyanın bu cür reaksiya göstərməsi təbii ki, yəni qaçılmaz idi. Yəni burada qeyri-adilik bəlkə də yoxdur, amma qeyri-adilik əslində bu müharibəyə və münaqişəyə aparan yoldur. Mən düşünürəm ki, ilk növbədə Ukraynanı siyasi debatların bu cür acınacaqlı, qanlı məkanını platformasına çevirməyin nə mənası var idi? Bir halda ki, güclər dəqiqliklə ölçülməmişdi. Yəni bu addımını atmamışdan əvvəl hər halda bu münaqişəyə qoşulmuş, burada müəyyən maraqları olan qüvvələr öz qüvvələrini, güclərini ölçməli idilər və eyni zamanda mövcud reallıqları da nəzərə almalı idilər. Yəni, əslində biz NATO-nun şərqə doğru genişlənmək planının olduğunu 49-cu ildən, yəni bu davam edən bir prosesdir və hər dəfə atılan addım Rusiyanı qıcıqlandırıb. Yəni, bu əvvəllər Sovetlər Birliyi çərçivəsində baş verirdi və sonralar Rusiya müstəqil olduqdan sonra da, yəni 91-ci ildən sonra da baş verən proseslərdə biz əslində Qərb və Rusiya arasında mövcud siyasi diskusiyaların mərkəzində yalnız bu məsələni görürdük ki, Rusiya öz ətrafında NATO bazalarını görmək istəmir. Yəni, bu dünənin işi deyil. Əgər biz tarixə ekskurs edib baxsaq, o zaman Finlandiya, İsveç məsələsində də Sovetlər Birliyinin, Rusiyanın kifayət qədər belə deyək, təpkili bir mövqeyi olub, çox kəskin bir mövqe ortaya qoymuşdu. Yəni, əslində yeni ölkələri alyansa cəlb etmək, yenidən vəziyyəti qıcıqlandırmaq və bu səviyyəyə gətirib çıxarılması proqnozlaşdırılan idi. Sadəcə olaraq gücləri düzgün ölçmək və reallıqları yenə söylədiyim kimi nəzərə almaq lazım idi. Və bu günləri artıq Ukraynanın, belə demək mümkünsə, sizin də söylədiyiniz kimi çox acınacaqlı bir vəziyyətdə olması, yəni müharibədən ən çox əziyyət çəkən kimdir Ukrayna, çünki onun ərazisində gedir bu müharibə, şəhərlər bombalanır, insanlar qaçqın, köçkün vəziyyətinə düşüblər, o böyük insan seli var, humanitar böhran yaşanır ümumilikdə və ən dəhşətlisi olan odur ki, Avropa ölkələrinin bu müharibəyə cəlb olunması, yəni Macron artıq bununla bağlı bədbin proqnozlarını söylüyür ki, bu mümkündür və Avropa ərazisindən bu müharibənin yayılması onun miqyasını hansı dərəcədə böyüdə bilər və bundan sonra nə baş verəcək, yəni dünyanı nə gözləyir. Biz əgər bu rakursdan baxsaq, ümumilikdə nə qədər böyük yanlışlıqların siyasi deməli, danışıqlar masasında nə qədər böyük yanlışlıq olduğunu görürük. Yəni, əvvəlcədəndən əgər məsələlər vaxtında çözülsəydi, təbii ki, biz bu günləri bu münaqişə ilə rastlaşmasa. O ki, qaldı münaqiş, hazırda müharibədə atəşkəsin elan olunmasına. BMT-yə Rusiya tərəfindən belə bir müraciət olunmuşdu, Nibenzə tərəfindən, amma o rədd edildi. Hətta Rusiyanın müttəfiqləri olan Çin və Hindistan da bu qanun layihəsinə səs vermədilər. Yəni, bilirsiniz mi, bugün Rusiya tərəfindən də onların rəsmiləri də açıqlama verdi. Dedilər ki, biz əhəmiyyət verməyəcəyik bu qətnaməyə, bu qərara iki tərəf arasında bir danışıq olmalıdır, bir nəticəyə gəlinməlidir. Daha sonra atəşkəsin əldə olunmasından danışmaq olar. Onlar, Rusiya tərəfinin cavabı bundan ibarət idi. Bəli, amma yəni, fakt odur ki, qəbul olunmadı və sənəd Rusiya tərəfindən irəliyə sürülmüşdü. Sadəcə olaraq biz Ukraynanın deməli, mövqeyində hansı dəyişiklikləri görürük müharibə başlayandan sonra. Artıq Zelenski baxmayaraq ki,
Qərbin dəstəyini hiss edir, ona Qərb tərəfindən mənəvi dəstək və eyni zamanda hərbi dəstək göstərilir bir sıra dövlətlər tərəfindən və artıq NATO üzvlüyünün real olmadığını anlayır. Və bu mövqeyindən geriyə çəkir. Bu danışıqlar prosesinin davam etməsi üçün çox müsbət bir siqnaldır, mən düşünürəm ki. Və bundan sonra Ukraynanın ərazi bütövlüyünün qorunması və ümumilikdə orduların Ukrayna ərazisini tərk etməsi üçün bəlkə də bu danışıqlar prosesini bir təməl rolunu oynaya bilər. Eyni zamanda bundan əvvəl Avropa Birliyinin də genişlənməsi və bir sıra dövlətlərin Avropa Birliyinin üzlük məsələsi masa üzərində idi və bugün artıq Ukrayna israr etmir. Yəni, baxmayaraq ki, bundan əvvəl müraciət etmişdi Avropa Birliyi üzvlüyünə, amma hələlik mənə elə gəlir ki, müəyyən pauza götürməyi deməli, vacib sayıbdır. Və bu məsələlər təbii ki, müəyyən mənada tərəflərin arasında mövcud olan gərginliyin azalda bilər, amma bu hələ o demək deyir ki, müharibə dayanacaq və ümumilikdə tərəflər sülhə hazırdırlar. Tərəflər bugün sülhə hazır deyirlər, çox təəssüf və bugün münaqişənin 23-cü gündə daha kəskin şəkildə deməli, mübarizəyə qoşulmaqları hər iki tərəfdən bu onu deməyə göstərir ki, müəyyən strateji hədəflər var hər iki tərəfdən və bugün Mariupolun artıq Rusiyanın nəzarətinə keçməsi, yəni bunu artıq belə deyə, hərbi xəritələr göstərir ki, reallaşır. Bu birbaşa olaraq Ukrayna ərazisinin parçalanmasına aparıb çıxara bilər və ümumilikdə müxtəlif ssenarilərin olduğunu söyləyirlər. Ukraynanın 3 dövlətə bölünməsi, yəni 3 hissəli olması, eyni zamanda Ukraynanın demək, öz siyasi müstəqilliyini itirməsi məsələsi ortalıqdadır. Amma biz düşünürük ki, Ukrayna dövləti Rusiya ilə iki tərəfli qaydada nəhayətdə hansı məsələləri çözüb siyasi anlaşma qazanacaqlar. Sevil xanım, siz özünüz dediniz ki, Ukraynanın NATO arzusundan geri çəkilməsi prosesləri, danışıqları sürətləndirir. Amma biz rəsmi Kremlin nümayəndələrindən həmişə bu açıqlamaları eşidirik. Bugün də elə oxumuşuq, mətbuatda qeyd olunur. Onlar deyir ki, Kiyev danışıqların sürətlənməsində maraqlı deyil. Son belə açıqlamanı Kremlin sözçüsü Dmitri Peskov söyləyib. O, hətta Putin-Zelenski görüşünə də dair fikir bildirib. Deyib ki, sülh razılaşması imzalanacağı təqdirdə bu görüşün, bu görüşə ehtiyacın yaranacağı gözləniləndir. Məsələ ondan ibarətdir ki, Ukrayna məsələsi NATO-dan geri çəkilməyə qəbul eləyir. Amma digər şərtlər var ki, hansı ki, onlar da bildirirlər ki, bu bizim üçün qəbul edilməzdir. Bu halda Ukrayna hansı adımı da atmalıdır ki, hansı belə deyək, ərazidən də artıq keçməlidir ki, bu danışıqlar hansı bir nəticə versin? Biz yenə də düşünürük ki, ümumilikdə dövlətlərin ərazisinin parçalanması, onların suveren hüquqlarının tapdalanması təbii ki, yol verilməzdir. Və bu məsələdə Ukraynanın möhkəm mövqə tutması yəni gözlənilədir. Mən nəyə görə həm də bu sualı belə ünvanlayıram? Çünki biz Rusiya tərəfdən də açıqlamaları görürük. Məsələn, ötən gün Qrımla bağlı dedilər ki, Qrımın taleyini Rusiya həll edə bilər. Onlar da geri çəkilmirlər axı bu fikirlərdən. Ərazi iddialarından. Bəli, Qrım məsələsindən qaldıqda, hələ Qrım 2014-cü ildə artıq ilhaq olunanda Rusiya tərəfindən çox təpkili bir bəyanat gəlmişdi və onlar söylədilər ki, bu artıq bir tarixi məsələ olaraq həll olunubdur və Qrım Rusiya ərazisindədir. Amma Donetsk, Luqansk, yəni bu sonradan baş vermiş siyasi kataklizmlərin sonuncu kimi deməli, ortaya çıxdı. Amma iş burasındadır ki, biz bugün artıq Ukrayna ərazisinin tamamilə parçalanmasından danışırıq, yəni faciə bundan ibarətdir. Ukrayna nə dərəcədə danışıqlara hazırdır? Əlbəttə ki, Ukrayna danışıqlara hazırdır. Əgər belə olmasaydı, onlar davamlı şəkildə danışıqlar prosesində iştirak etməzdir. Sadəcə olaraq qeyd etdiyim ki, burada həddindən artıq çox maraqların olması və iştirakçıların çoxluğu. Yəni, Zelenskinin biz bəyanatı, bəli. Yəni, amma burada, Vladimir Zelenski də Qərbdən kifayət qədər dəstək almadıqlarını hər dəfə vurgulur. Elə, təşəkkürünü də edir, amma hər dəfə də deyir ki, kifayət qədər
bizə kifayət etmir, yetmir. Elə mən bizim müsahibənin əvvəlində söylədiyim düzgün hesablamaların olması, olmaması elə bunu etibar edirdi ki, bugün artıq yəni Zelenskinin təkrar çağırışlarına baxmayaraq Ukrayna səmasında deməli uçursuz səmanın elan olunmasına qərib getmir və bunu 3-cü dünya müharibəsinin başlanması kimi qeyd edir. Yəni əvvəldən də çox gözəl anlaşılırdı ki, Rusiya nə qədər deməli bu məsələdə mövqeyi sərt olacaqdır. Yəni Rusiya üçün bu əslində ölüm qalım məsələsidir dünyanın siyasi xəritəsində və güclər nisbətində. Ona görə də Rusiya öz mövqeyindən geri çəkilməyəcək, bu nəyin bahasına başa gəlirsə gəlsin. Bunu isə Qərb anlamalıydı və öz belə deyə, ilkin addımlarında bunu nəzərə almalıydılar ki, ya biz Ukraynanı müdafiə edirik sona qədər, ya da ki geriyə dururuq və qoy ikisi məsələni həll edə bilsinlər. İş burasındadır ki, biz nə onu, nə də o birisini görmürük. Ona görə də reallıqda nəyi görürüksə, yəni elə odur. Bu isə əslində yəni dünyanın siyasi düzənində düşünürəm ki, çox böyük fəlakətlər deməli yarada biləcək qədər çox üçüncü dünya tendensiyalardır. Bəli, artıq biz dünyanın böyük güclərindən Amerika Birləşmiş Ştatları olsun, eləcə də Fransa olsun, Almaniya, Böyük Britaniya, yəni çox fərqli bəyanatlar eşidirik. Çox təəssüf ki, onların da baxış bucağında bir birlik görünmür və bu birliyin olmaması göstərir ki, Qərb özü də gələcək ssenariyə hazır deyil. Sadəcə olaraq vəziyyətdən asılı olaraq qərarlar və bəyanatlar səsləndirir. Belə olan halda müharibənin taleyi necə olacaq və Ukraynanın taleyi necə olacaq? Yəni bu sual ortada açıq qalır və tez-tez verilən təzadlı bəzində bir-birlərini heç cür tamamlamayan bəyanatlar elə həm Ukrayna tərəfdən, həm Rusiya tərəfdən, eyni zamanda qeyd etdiyimiz kimi Qərb ölkələri tərəfdən onu deməyə əsas verir ki, vəziyyəti heç bir tərəf əvvəlcədən nə cür inkişaf edəcək, yəni onun dəqiq konturlarını bilmirdilər və bu günlərdə belə çaşqınlıq vəziyyəti qalıb. Ən təhlükəli olan versiyası ondan ibarətdir ki, müharibənin uzanması və onun davam etməsini istəyənlər də var. Yəni bunu da biz qeyd etməliyik. Bu isə son nəticədə iştirakçıları sayını artıra bilər, müharibənin fəsadlarını ağırlaşdıra bilər. Eyni zamanda qurbanların sayı da çox olacaqdır. Çox sağ olun, Sevil xanım, təşəkkür edirik sizə. Sağ olun, dəvətə görə. Studiyamızın qonağı Milli Məclisin üzvü Sevil Mikayılova idi. Biz Rusiya-Ukrayna müharibəsinin siyasi gedişatını müzakirə etdik. Bu arada Bosniya-Hersoqovina ilə bağlı bir xəbər yayılmışdı. Fidan dünən, bilmirəm xəbərin oldu yoxsa yox. Rusiyanın Bosniyadakı səfiri Kalabuxov belə bir detalı vurguladı ki, Bosniya əgər NATO-ya üzv olmaq istəyirsə, Balkan ölkəsi istəyirsə NATO-ya üzv olsun, bu onun daxili işidir, özləri bilərlər. Amma Rusiyanın buna münasibəti də bir başqadır. Yəni, əslində Ukrayna misalını gətirib ki, birdən siz qərar verərsiniz ki, NATO-ya üzv olaq, onda eyni aqibət sizi də gözləyir. Təxminən belə bir təhdid olub. Əbəl, dünya mətbuatının yazdığı və yaydığı məlumatlar bundan ibarət. İndi bütün Qərb ölkələri narahatdır. Sevil xanım da dəyərləndirdi. Rusiya uduzmaq niyyətində deyil. Çünki Rusiya bu müharibədə öz təkliflərindən geri çəkilsə, bu artıq onun nüfuzuna da xələl yetirmiş olacaq. Yəni, Rusiya rəsmiləri bu cür müharibəni dəyərləndirirlər. Ona görə də Avropa İttifaqı və digər Qərb ölkələri də hazırda vəziyyəti, prosesin ciddiliyinin fərqindədirlər. Bu arada son bir xəbər də var, onu da istəyirəm paylaşım. Ukrayna Xarici İşlərinin NATO-ya müraciəti. Bu barədə Nazirliyin Twitter səhifəsində məlumat var. Rusiya atom elektrik stansiyasını hədəf alıb. Deməli, NATO bu cür kritik obyektlərin təhlükəsizliyini təmin etməkdən ötürü Ukrayna üzərində uçuşa qadağa zonası yaratmalıdır. Beləliklə, mülki insanları xilas etmək mümkün olacaq deyə Twitterdə qeyd edilib. Rusiya-Ukrayna müharibəsinə qısa fasilə verək. Deməli, Azərbaycanın BMT-yə üzv olmasının 30 illiyi hazırda Şuşada qeyd olunur. Məhz ölkəmizin mədəniyyət paytaxtı Şuşada hazırda bizim həmkarımız Faiq Kərimoğlu var. Tədbirin necə keçdiyini, kimlərin çıxış elədiyini və hansı ab-havanın yaşandığını Faiq bizimlə bölüşəcək. Hər vaxtın xeyir olsun. Hər vaxtın xeyir olsun, Rəhman. Hər vaxtın xeyir olsun, Fidan. Bu dəfə tamaşaçılarımızı mədəniyyət paytaxtımız Şuşadan böyük qürur hissi ilə salamlayıram.
Biz de seni salamlayırıq. Faiq, mədəniyyət paytaxtımızda Şuşada keçirilən bu toplantı ilə bağlı son məlumatlar nədən ibarətdir? BMT Azərbaycan əlaqələrinin 30 illiyinə həsr olunan toplantı ilə bağlı hansı məlumatları əldə etmişsən? Son prosesləri bizimlə və tamaşaçılarımızla bölüş. Bəli, Fidan, az da olsa siz tamaşaçılarımıza məlumat verdiniz. Azərbaycanla BMT tərəfdaşlığının 30 illiyi bugün mədəniyyət paytaxtımız Şuşada qeyd olunur. Şuşa, belə deyək, belə demək mümkündürsə, daha doğrusu önəmli bir tədbirə ev sahibliyi eləyir. Azərbaycanla BMT arasında əlaqələr 1992-ci ildə başlayıb. 1992-ci il martın 2-sində Azərbaycan BMT-nin daimi üzvünə çevrilib və ondan, o tarixdən etibarən artıq Azərbaycan BMT-nin üzvü hesab olunur. Tamaşaçılarımızın diqqətinə bugünkü səfər planı haqqında məlumatları çatdırmaq istəyirəm. Burada iştirak eləyən qonaqlar yüksək vəzifəli dövlət məmurları, eləcə də BMT-nin müxtəlif strukturlarında rəhbər vəzifəsində çalışan şəxslərdir. Azərbaycandan Prezident İlham Əliyevin ictimai və siyasi məsələlər üzrə köməkçisi Hikmət Hacıyev, Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov bugünkü tədbirdə iştirak eləyən rəsmi qonaqlardandır və eyni zamanda BMT-nin Azərbaycandakı rezident əlaqələndiricisi Vladanka Andreyeva da bugünkü tədbirdə iştirak edir və az öncə qeyd etdiyim kimi BMT-nin digər struktur nümayəndəlikləri də burada iştirak edirlər. Onlar ilk öncə Füzuliyə gəldilər. Füzuli Beynəlxalq Havalimanında onlar təyyarədən eniş etdilər. Füzuli Beynəlxalq Havalimanı ilə yaxından tanış oldular. Burada gedən işlər barədə onlara məlumat verildi. Qeyd olundu ki, bir ildən də az bir müddətdə həmin aeroport, həmin havalimanı tikilib hazır vəziyyətə gətirilib və bu da həmin qonaqların diqqətinə çatdırılan əsas məsələlərdən biri idi. Tanışlıq bitdikdən sonra xüsusi avtobuslar vasitəsilə səfər iştirakçıları mədəniyyət paytaxtımız Şuşaya gəldilər. Şuşaya gəlişdən Xarici İşlər Naziri Ceyhun Bayramov və Prezidentin İctimai Siyasi Məsələlər üzrə köməkçisi Hikmət Hacıyev jurnalistlərə açıqlama verdilər. Onların açıqlamasından da indi tamaşaçılarımızın diqqətinə bəzi nüansları çatdıracağım və eyni zamanda biz bura gələrkən Zəfər yolundan keçdik və eyni zamanda Füzuli şəhərinin mərkəzindən keçir Zəfər yolu. Tamaşaçılarımız bu haqda artıq bilgilidirlər. Onlar həmin qonaqlar, yəni BMT-nin nümayəndələri Füzuli şəhərini gördülər və Füzuli şəhərinin belə deyək əsər əlamətin qalmadığı onların diqqətinə çatdırıldı. Burada konfrans toplantı təxminən günorta saatlarında başladı və iki panel burada əsas nəzərdə tutulub. Birinci panel post-münaqişə dövründə BMT ilə dayanıqlı inkişafı təmin etmək üçün belə deyək, imkanlar nəzərdən keçiriləcək. İkinci panel isə məhz sırf COVID-19 pandemiyasından sonraki tərəfdaşlığa həsr olunub və bununla bağlı dinləmələr keçiriləcək. Eyni zamanda Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycandakı nümayəndəsi Handi Harmancı da bugünkü toplantıda iştirak edən rəsmi qonaqlardandır. Bax, bunu da tamaşaçılarımızın diqqətinə çatdırmış oldum. Bir məsələni İndi sizin diqqətinizə çatdırmaq istəyirəm, Rəhman və Fidan. Açıqlamalar az öncə dediyim kimi. Hikmət Hacıyev, Prezidentin İctimai Siyasi Məsələlər üzrə köməkçisi Hikmət Hacıyev açıqlama verdi. O, BMT ilə əlaqələrin bundan sonra da davam etdiriləcəyini bildirdi və eyni zamanda məhz Azərbaycanın BMT-nin tərkibində sülh yaratma missiyasında, sülh məramlı missiyasında iştirak etdiyini vurguladı. O qeyd etdi ki, indi Azərbaycan, Sudan və digər fərqli, dünyanın fərqli nöqtələrində Azərbaycan artıq sülh məramlı missiyasını yerinə yetirir və bu uğurlu missiyanı Azərbaycan bundan sonra da davam etdirəcək. Bunu Hikmət Hacıyev jurnalistlərə müsahibəsində dedi. Daha sonra isə Ceyhun Bayramov çıxış etdi. Ceyhun Bayramov Azərbaycanın məhz BMT çərçivəsində humanitar yardımlarından danışdı. O qeyd etdi ki, Azərbaycan indiyə qədər məhz fərqli ölkələrdə məhz bu peyvəndlə əlaqədar peyvənd yardımları edib. Azərbaycan bu da BMT-nin humanitar missiyası tərkibində edilən humanitar yardımlar sırasındadır. Tədbirin ikinci hissəsi COVID-19 pandemiyasına həsr olunduğunu az öncə dedim. İndi hazırda ikinci panel müzakirəsi davam edir. Növbəti saatda tamaşaçılarımızın diqqətinə yeni açıqlamalar olarsa onları da çatdıracağım və bugünkü tədbirdən çəkdiyimiz kadrları da irəliyən saatlarda tamaşaçılarımız bizim ekranlarımızdan izləyə biləcəklər. Hələlik sizə çatdırmaq istədiklərim bu qədər. Söz sizdədir Rəhman və Şuşada hava qarlıdır, eyni zamanda havanın temperaturu da -3 dərəcədir. Bizdən bu qədər. Çox sağ ol Faiq, minnətdarıq sənə, təşəkkür edirik. Faiq Kərimoğlu Şuşadadır hazırda. Azərbaycanın BMT-yə üzv olmasının 30 illiyi qeyd edilir. BMT nümayəndələri çıxış eləyir, daha doğrusu iştirak eləyir bu tədbirdə və BMT-nin bayrağı da Şuşada hazırda dalğalanır yeri gəlmişkən.
Efirimizi devam etdirək. Yeniden qayıdırıq Rusiya-Ukrayna müharibəsi çərçivəsində xəbərlərə, açıqlamalara və müzakirələrə. Ukrayna müdafiə qüvvələrinin son sutka ərzində vəziyyətində və fəaliyyət xarakterində əsaslı dəyişiklik baş verməyib. Bu barədə Ukrayna Müdafiə Nazirliyi məlumat yayıb, bildirilib ki, gün ərzində Ukraynalı hərbiçilər Rusiya silahlı qüvvələrinin Ukraynadakı 437-ci təlim alayının və 26-cı tank alayının bölmələrini qismən məhv edərək hücumu dayandırıb, düşmənin itkiləri dəqiqləşdirilir. Ötən gün Ukrayna hərbi hava qüvvələrinə məxsus bombardmançı və hücum təyyarəsi düşmənin hərbi texnikasının karvanlarına güclü zərbələr endirib. Ukraynanın zenit raket qoşunları və qırıcıları düşmənin 14 hava hədəfini, o cümlədən 7 təyyarəsini, 1 helikopterini, 3 pilotsuz uçuş aparatını və 3 qanadlı raketini vurub. Müvəqqəti işğal olunmuş ərazilərdə Rusiya işğalçıları dinç əhaliyə ərzaq məhsulları paylamaqla özlərinə müsbət imic yaratmağa çalışırlar. Onlar Ukrayna yönlü fəalların, dövlət qulluqçularının, antiterror əməliyyatının iştirakçılarının və onların ailə üzvlərinin, eləcə də işğala qarşı müqaviməti təşkil etməyə qadir olan başqa vətəndaşların axtarışını aparır. Həmin ərazilərdə Rusiyaya qarşı olan qüvvələri saxlayırlar. Rusiya itkilər verməkdə davam edir. Qarşı tərəfin şəxsi heyətinin mənəvi psixoloji vəziyyəti, fərarilik və muzluların Ukraynaya qarşı müharibədə iştirakdan imtina etməsi hallarının artmasına səbəb olur. Rusiya Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi İqor Konoşenkov cəbhədə baş verənlərlə bağlı son məlumatları paylaşıb. O bildirib ki, operativ taktiki və ordu aviasiyası Ukrayna silahlı qüvvələrinin 29 hərbi obyektini vurub. Rusiya Federasiyasının silahlı qüvvələri uğurlu hücumu davam etdirərək Novomayorskaya və Prichistovkaya nəzarəti ələ keçirdilər. İrəliləyiş 10 kilometrdir. Ümumilikdə ötən sutka ərzində Rusiya Aerokosmik Qüvvələrinin aviasiya və hava hücumundan müdafiə qüvvələri Belki qəsəbəsi yaxınlığında Ukraynaya məxsus Mi-24 helikopterini, 5 pilotsuz uçuş aparatını, o cümlədən 1 Bayraktar TB2-sini vurub. Operativ taktiki və ordu aviasiyası Ukrayna silahlı qüvvələrinin 29 hərbi obyektini vurub. Bunlardan biri reaktiv yaylım atəş sistemi, 3-ü komando məntəqəsi, həmçinin briqadanın 1 səyyar səhra komando məntəqəsi, 6 sursat ambarı və 14 hərbi texnikanın cəmləşdiyi ərazidir. Deməli, bu prosesdə Türkiyə də aktiv iştirak edir. O mənada ki, hər iki tərəfi sülhə çağırır, hər iki tərəfi atəşkəsə dəvət edir. Xüsusən də Rusiyadan söhbət gedir. Yəni, Rusiyanı atəşkəsə dəvət edir Türkiyə və bunun üçün həm Türkiyə prezidenti, həm Türkiyənin xarici işlər naziri aktiv fəaliyyətdədir son bir neçə müddətdə. Elə istəyərdik həm bunun hərbi tərəflərini, həm eyni zamanda siyasi tərəflərini Türkiyəli general Yücel Karauz'la söhbətləşək. Yücel Bey, hər vaxtınız xeyir olsun. İyi yayınlar diliyorum. Salamlayırıq sizi. Yücel Paşa, deməli, Çavuşoğlu'nun səfərləri diqqət mərkəzindədir. Amma bizim diqqətimizi çəkən bir açıqlama da olub. Bu, Erdoğan'ın sözçüsü İbrahim Kalın tərəfindən söylənən fikirlərdir. Qeyd edib ki, Rusiyanın bəzi şərtləri var ki, Ukrayna tərəfi onları qəbul edə bilər. O qədər də çətin deyil. Rusiyanın şərtləri hər kəsə bəllidir. Türkiyənin bugünkü mövqeyi bu məsələdə nədən ibarətdir? Sizcə Ukrayna tərəfi hansı şərtləri qəbul edə bilər? Hansılar isə ümumilikdə qəbul edilməzdir? Mümkünatı yoxdur. Yani benim şahsi değerlendirmem şu, öncelikle Türkiye'nin pozisyonunu ifade edeyim. Türkiye gerek 24 Şubat'tan önce, savaş başlamadan önce ve 24 Şubat'tan bugüne kadar ki 23 günde samimi, dürüst, uluslararası hukuk çerçevesinde iki dost ülkenin, Türkiye için iki dost ülkenin kendileri de aslında belli bağları ve düşünceleri olan devletler barış ekseninde çözmesi için samimi gayret gösteriyor. Biliyorsunuz dünyada bu arabulucu müzakere faaliyetlerinde 3-4 tane devlet bulundu ama bunlar içerisinde demin ifade etmiş olduğum kriterlerde samimi hukuk, aynı zamanda Ukrayna'nın toprak bütünlüğü çerçevesinde çözüm öneren, samimi çözüm öneren Türkiye Cumhuriyeti Devleti oldu.
Türkiye Cumhuriyeti Devleti Cumhurbaşkanımızın sürekli açıklamaları, Sayın Dışişleri Bakanı'nın Moskova ve Kiev seferi, en son bugün bir Ukrayna Dışişleri Bakanı ile tekrar telefonla görüştüler. Ben uzlaşının yakın olduğunu değerlendiriyorum. Şundan dolayı uzlaşının yakın olduğunu değerlendiriyorum. Artık savaş bu gelinen aşamada stabil hale geldi. Fidan Hanım. Yani çok büyük bir ilerleme yok. Tabii ki iki ülkenin sözcülerin açıklamış oldukları rakamlar, iki taraf için de ifade etmem gerekiyor ki, abartılı ve kendilerini güçlü göstermek için bu rakamlarla oynuyorlar. Fakat Rusya'nın hiçbir şeyde istikamette ilerlemesi söz konusu değil. Hiçbir istikamette ilerlemesi söz konusu olmadığından dolayı da tabii ki bir devletin derinliğinde, bir devletin kendi öz topraklarında ilerlemek, manevra yapmak, harekat icra etmek kolay bir şey değil. Dolayısıyla çok büyük zayiatlar verirsiniz ve bu ağır zayiatları da veriyor. Çünkü Ukrayna savaşın başından beri muharebeyi aslında savunan kuvvetler sınırdan itibaren kademeli şekilde kurması gerekirken, Ukrayna Rusların kuvvet üstünlüğünü de bildiğinden dolayı derinlikte bu savunmasını kurdu ve ağırlıklı olarak da şehir merkezleri, rayon merkezleri eksenli direnek noktası. Biz bunu askerlikte direnek noktası savunma diyoruz. Direnek noktası şeklinde, oynak savunma şeklinde icra ediyor. Dolayısıyla Ruslar da her geçen gün mermileri tükeniyor. Üstlerinden uzaklaştılar. Yüzlerce kilometre banyo problemleri var, yiyecek problemleri var. Yabancı bir ülkedesiniz ve yakın tehditler var. Özellikle tank savar silahları bağlamında. Dolayısıyla Rusya ve Ukrayna hangi şartlarda uzlaşır dediniz Fidan Hanım? Bence 24 Şubat tarihindeki pozisyonda anlaşacaklar. Yani Donbas'ın mevcut durumu, Kırım'ın mevcut durumu, bir de buna ilave olarak Ukrayna tarafından herhangi bir askeri pakta üye olmama, tarafsız olma, bir taraf olma beyanı sağlandığı takdirde, ben Rusya'nın da harekatın yığınağını iyi yapmasına rağmen harekatı iyi idare edemediler. Değiştiremiyorlar, statüyü de değiştiremiyorlar. Bu şartlar içerisinde anlaşabileceklerini değerlendiriyorum. Çünkü savaşanın, biz başından beri şunu ifade ediyoruz, savaşanın kazananı olmaz. Hele böyle bir muharebede olması da mümkün değil. Dolayısıyla 24 Şubat'ki pozisyonlarını iki ülke kazanabilirlerse, iki taraf için de acı ve kayıplarla dolu bu muharebe ateşkesle, önce ateşkesle sonra da bir kısmi barış anlaşmasıyla çözülebilir. Ama bunu da Fidan Hanım, çok yanıltıcı bir konudur. Burası artık Avrupa, NATO, Amerika Birleşik Devletleri ile Rusya arasında cephe bir ülke pozisyonuna gelmiştir. Bu sorun belki onlarla yıl devam edecek sorunlar beraberinde barındıracaktır. Söylemek istediğim konu şu: tabii ki bir tek kanın damlaması, bir tek kanın akmaması çok önemlidir. O dayandırılacaktır. Geçici bir ateşkes de olacaktır ama biz şuna hazır olmamız lazım ki Ukrayna coğrafyası ve Ukrayna devleti üzerindeki NATO'nun, Amerika Birleşik Devletleri'nin ve Rusya'nın tazikleri ve planları veya faaliyetleri devam edecektir. Yücel Bey, bir mutluluk. Bir sual da ünvanlayayım size. Deməli, son günlər mətbuatda belə bir, dünya mətbuatında təbii ki belə bir məlumat yayılır ki, Çin Rusiyaya hərbi yardım edir və ya Rusiya Çindən hərbi yardım istəyir. Düzdür, rəsmi şəkildə bu məsələlər təkzib olundu, amma sizdən nəyə soruşmaq istəyirəm? Rusiyanın bu dəqiqə hərbi yardıma ehtiyacı var mı sizcə? Olabilir Rahman Bey. Çünkü biz şimdi Rusların silahlı kuvvetleri dünya silahlı kuvvetleri içerisinde iki numarada, Amerika Birleşik Devletleri'nden sonra en güçlü ordu. Fakat biliyorsunuz Rusya hala bir kapalı kutu. Yani kendisini modernizasyon yapma anlamında çok kuvvetli oldukları sahalar var. Fakat zayıf olduğu sahalar da var. Bu 23-24 gün süresince de aslında biz bu zayıf tarafları gözlemledik.
Ve muharebe aslında zannedildiğinden de bir hareketli geçiyor. Dolayısıyla mühimmat sıkıntıları olabilir. Mühimmat sıkıntıları olabilir ama konvansiyonel anlamda yani tanktı, toptu, zırhlı personel taşıyıcı gibi sistemlerle şeyi yoktur. Problemi yoktur Rus ordusunun çünkü binlerce tankı var. Binlerce zırhlı aracı var ama istihbarat desteğine ihtiyacı olabilir. Mühimmat desteğine ihtiyacı olabilir. Bunu da şu an dünyada Çin'den başka karşılayabileceği bir ülke gözükmemektedir. Yani dünyadaki uygulanan ambargolar bağlamında Amerika Birleşik Devletleri de sizin haberde de ifade ettiğiniz gibi Amerika Birleşik Devletleri de bunun önünü almak için sürekli Çin'i ikaz ediyor ve eğer bu tür bir destek ve yardımda bulunduğu takdirde ona da kendisine de Çin'e karşı da bir yaptırım uygulayacağını ifade ediyor. Dolayısıyla sorunuza kısa ve özet olarak şunu söyleyeyim. Konvansiyonel harfli araçlarında sıkıntısı olmayabilir ama ciddi istihbarat ve mühimmat sıkıntısı olabilir. Çok sağ olun. Paşa, teşekkür ederim size. Bu arada bugün Çanakkale Zəfərinin 107. il dönümüdür. Mən Yücel Bey efir vasitəsilə də təbrik edirəm. Zəfəriniz mübarək. Yazan gerek Türkiye'deki gerek Azerbaycan'daki tüm şehitlerimiz rahmet gönderdi. Çok sağ olun. Teşekkür ederiz. Yücel Karaos, Türkiye'li generalla birbaşa bağlantıda Rusya-Ukrayna müharibəsini danışdıq. Həm hərbi tərəfləri, həm də siyasi tərəfləri. İndiyə dək Ukraynaya məxsus 183 pilotsuz uçuş aparatı vurulub. Bu barədə Rusiya Müdafiə Nazirliyindən bildirilib. Həmçinin Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı Rusiya Silahlı Qüvvələrinin Ukraynada itirdiyi qüvvələrin yeni sayı barədə də məlumat verib. Son statistik rəqəmlərə diqqət yetirmək üçün indi qrafik bir təsvirimiz var. Ona baxacaq, nəzər yetirəcəyik və siriki həmin rəqəmlərlə sizi tanış eləyək. Rusiya Müdafiə Nazirliyi Ukraynanın itkilərini açıqlayıb. Hərbiçi itkisi barədə məlumat yoxdur. Texnikaya gəldiyimiz zaman 1393 tank və digər zirehli texnika, 523 artilleriya və mina atan, 1182 avtomobil texnikası, 134 yars, 159 hava hücumundan müdafiə zenit raket kompleksi, 180 hərbi təyyarə, 68 hərbi helikopter, 177 pilotsuz uçuş aparatı, 86 radiolokasiya stansiyası. Bu Rusiya Müdafiə Nazirliyinin Ukraynanın itkiləri ilə bağlı məlumatlarıdır. Ukrayna Müdafiə Nazirliyi isə deyir ki, Rusiyanın bugünə qədər 14200 hərbiçisi itirilib, yəni zərərsizləşdirilib. 450 tank və 1448 ZTR məhv edilib. 205 artilleriya qurğusu sıradan çıxarılıb. 879 avtomobil texnikası məhv edilib. 72 yars artıq yararsız vəziyyətdədir. 43 hava hücumundan müdafiə zenit raket kompleksi istifadəyə yararsızdır. 93 hərbi təyyarə məhv edilib. 112 hərbi helikopter və 12 PUA vurulub. Davam eləyək. Volodimir Zelenskinin Ukraynanın hava məkanını bağlamaq fikrinə NATO-dan ürəkaçan cavab gəlmir. NATO-nun Ukraynanın fikri ilə razılaşmamasının isə haqlı səbəbləri var. Əgər bu baş verərsə, müharibənin miqyası daha da genişlənə bilər. Lakin buna baxmayaraq, NATO hava məkanı ilə bağlı bu dəfə fərqli bir üsula əl atıb. Uzun müddətdir ki, Ukrayna prezidenti Volodimir Zelenski NATO-dan ölkənin hava sahəsini bağlamasını istəyir. NATO isə bu addımı atmır. Çünki Ukrayna səmasını bağlasa, bu hava məkanına daxil olan istənilən obyekti vurmalıdır. Bu isə Rusiya ilə birbaşa münaqişə deməkdir. Lakin bu dəfə NATO fərqli bir üsula əl atıb. Çexiya və Sloveniya başnazirləri Ukraynaya səfərləri zamanı NATO öz öhdəliyinə uyğun olaraq onların marşrutu üzərində, yəni Kiyevə qədər hava sahəsini 24 saatlıq bağladı. Bu vaxt ərzində Rusiya aviasiya dəstəyindən məhrum oldu və çox əhəmiyyətli əməliyyatlar apara bilmədi. Ukrayna isə burdan bir vaxt tutuş əldə etdi. Beləliklə, NATO Rusiyaya qarşı ilk addımlar atmış oldu. Zelenski də bu taktikadan istifadə edərək Ukraynanın digər dostlarını yenidən belə səfərlərə dəvət edir. Beləliklə də, NATO-nun qısa müddətli fasilələrlə də olsa Kiyev səmasını bağlamasını təmin etməyə çalışır. Hər dəfə fərqli Ukrayna və ya deyək ki, qərbdən olan dövlət başçıları, Ukrayna dəstəyi verən dövlət başçıları Zelenski yanına səfərə gedə bilər və hər dəfə 24 saat hava sahəsi bağlı olacaq. Və əlbəttə ki, bununla
o öz arzusunu NATO'nun Ukrayna hava sahəsini bağlama arzusunu həyata keçirmək istəyir. Düşünürəm ki, əgər bu qəbul edilsə, o zaman NATO ardıcıl olaraq bir neçə günlük bu şəkildə Ukrayna hava sahəsini bağlamalı olacaq ki, bu da sonda Rusiyanın hava aviasiyasının demək olar ki, Ukrayna səmasının ümumiyyətlə uçmamasına fəaliyyət göstərməsi gətirib çıxaracaq. NATO Ukraynanın hava məkanını bir dəfəlik bağlayarsa, Rusiya ilə açıq münaqişəyə səbəb ola bilər. Bu isə o deməkdir ki, Rusiya silahlı qüvvələri NATO-nun hərbi təyyarələrini və yaxud mülki təyyarələrini vurmalı olacaq. Bununla da daha böyük müharibənin şahidi ola bilərik. NATO ölkəsi ərazisindən bu uçaqlar havalanıb Ukrayna tərəfə keçib, orada Rusiya silahlı qüvvələrinə qarşı istifadə edilsə, Rusiya da öz növbəsində NATO ərazisində olan aerodromları vurmağa başlayacaqdır. Bu da öz növbəsində yenə böyük müharibəyə gətirib çıxardan amillərdəndir. Ona görə əlbəttə istəklər, planlar mövcuddur, lakin onun həyata keçirilməsi mexanizmləri nəzərdən keçirilir. NATO Ukraynanın hava məkanını bağlamağa addım atmasa da, Ukraynaya dəstəyini Stinger raketlər və 3, 5, hətta 10 min metr yüksəkliyə uçan hərbi təyyarələr göndərməklə nümayiş etdirir. O cümlədən NATO Ukraynaya bu cür təyyarələri vurmağı bacaran raketlər də göndərib. Politoloqlar deyirlər ki, NATO qismən də olsa Ukrayna hava məkanını bağlaya bilər. Bu da uzaq və orta mənzilli raketlərə deyil, məhz hərbi təyyarələrə şamil edilir. Elə bu məlumatlarla birinci hissəni yekunlaşdırırıq. Bir neçə dəqiqədən sonra görüşəcəyik. İkinci hissədə də maraqlı gündəm mövzuları müzakirə ediləcək, təhlillər olacaq. Hələlik.